ve çok alçaya buyurdu. Arina Averina bir kadar evvel Lent'le hareketlerde 19 tam 10'da bir bal kazanmıştı ve indi de onun yüksek neticeler göstereceğini gözleme mümkündü. Böylelikle Gürz'le hareketleri yerine getirir Arina Averina Rusya. Müziği çok güzel idi. Bəli, lakin bir qədər həyəcanlı görsənir, bu mərhələdən irəli gəlir. Deyərdim ki, gözəl çıxış nümayiş etdirdi, kompozisiyasına heç bir köbü səhv yolu vermədi. Bununla belə mən deyərdim ki, musiqinin ritmlərinə uyğunlaşmağa bir qədər çətinlik çəkildi. Bəli, çox ritmik bir musiqi idi. Milli musiqisinin ritmləri burada sürət tələb edildi. Amma bu amir Averinanın kostümü də, geyimi də çox uyğun idi. Seçilmişdi bəli kompozisiyasına. İndi isə yarışın daha bir iştirakçısı Vlada Nikolçenko, Ukrayna gimnastı yarış meydanına dəvət olunub.